Salamlayıram bütün izləyicilərimi, xoş gördük hər birinizi. Yenə də avtomobil bazarındayım, Badamdarda, Bakıdakı avtomobil bazarında, ikinci əl avtomobil bazarına gedir söhbət. Bu bazarda gəlmişik, görək necədir vəziyyət, qiymətlər, alqı-satqı və ümumiyyətlə bazardakı vəziyyət necədir, hər hansı bir dəyişiklik varmı, yoxmu? Bütün bunları öyrənəcəyik. Bir də sizdən gələn müxtəlif avtomobillər var ki, həmin avtomobilləri çəkəcəyik, sizə təqdim edəcəyik. Hündür yerdəyik, buradan baxanda görürük ki, əvvəlki bazarlara nisbətən bu bazar avtomobil bazarında demək olar ki, avtomobil azdır. Yəni çox azdır. Əvvəlki bazarlarla müqayisə etsək, çox az maşın çıxarılıb bu bazara deyə bilərik. İndi daha ətraflı göstərəcəm hündür nöqtədən sizə bazardakı boşluqları ilə fondan da özünüz görürsünüz ki, müxtəlif istiqamətlərdə boşluqlar çoxdur. Bu isə deməkdir ki, həqiqətən də bu bazarda avtomobil sayı azdır. Bəs qiymət necədir? Bəs alqı-satqı hansı səviyyədədir? Bütün bunların hamısını daha ətraflı öyrənəcəyik və sizə təqdim edəcəyik. Biz düşürük bazara. Maraqlı vloqu izləyin, axıra qədər izləyin. Şərhləri sizdən gözləyirəm. Baxaq görək sizdən gələn şərhlər hansı istiqamətdədir. Bir də sonda bir-iki deyəcəyim olacaq avtomobil bazarı ilə bağlı, yəni buranın aqibəti ilə bağlı. İzləmədə qalın, biz getdik bazarın mərkəzinə. Baxın, boşluğu mən sizə göstərirəm. Görürsünüz bazarda, bu bazar avtomobil həqiqətən də azdır. Nə qədər hissədə boşluq var. Hansı ki, əvvəlki bazarlarda, məhz bu nöqtələrdə hər yerdə maşın var idi. Boş yer yox idi. Amma bu bazar görürsünüz ki, boş yer çoxdur. Və biz belə fırlandıqca, sağ tərəfə fırlandıqca, yəni boşluq olan hissələri daha çox görürük. Bu istiqamətlərdə də, yəni bazarın bir çox hissələrində boş yerlər çoxdur. Yəni qısası bu bazar avtomobil bazarına çox az satan gəlib. Alanlar nə qədərdir, maraqlıdır. Biz düşürük bazara sizə detallı şəkildə məlumat çatdırmağa. Getdik. Bir dəyərli izləyicim yazmışdı ki, mümkünsə bazarda mənim üçün F30 çək. Birini tapmışam, 2015-ci ildir, 2 turbo benzindir. Avtomobili göstərəcəm sizə. Başlayırıq avtomobilin vizual görünüşünü həmin izləyicimiz üçün təqdim etməyə. Qara rəngdədir avtomobil. Yəni kosmetikaya hər hansı bir ehtiyacı yoxdur. Kənardan baxıram avtomobilə. Qəşəng görünüşdədir. Biz yaxınlaşacağıq indi disk təkəri göstərməyə sizə. Bu da disk təkəridir. Sahibi maraqlı formada əl gəzdirib avtomobilə. Stoplar və s. sonradan təbii ki yığıb. Biz detallı şəkildə sizə təqdim edirik avtomobili. Çox yaxşı vəziyyətdə deyə bilərəm. İndi qiyməti nədir? Nə qədər gedib avtomobil onu da sizə göstərəcəm. Əvvəlcə təbii ki vizual görünüşünü sizə təqdim edirəm. Bu F30-un indi interyeri ilə sizə tanış edəcəm. Yavaş-yavaş yaxınlaşıram avtomobilin interyerinə doğru. Fikir verirsinizsə, elektron tənzimləyən oturacaqlar var və salonu çox yaxşı vəziyyətdə deyə bilərəm. Qırmızıya təhər, yəni ki tünd kök rəngi deyək, oturacaqlarının rəngidir. Və biz buradan avtomobilin idarəetmə panelinə tərəf gəlirik. İndi yürüyüşü nə qədərdir digər tərəfdən göstərəcəm sizə. F30 dəyərli izləyicilər, təbii ki, hər kəs üçün tanışdır bu avtomobilin interyeri. Biz arxa tərəfdən sərnişin oturacaqlarını sizə təqdim etməyə çalışacağım. Səliqəli avtomobildir, səliqəlidir deyə bilərəm. İndi isə keçəcəyik sürücü tərəfdən interyerini təqdim etməyə. Sürücü tərəfdən interyerinə daxil oluruq. 271 min yürüşdədir, real yürüşdədir avtomobilin yürüyüşü. Buradan oturacaqların, yaddaşda oturacaqları sizə təqdim edirəm və mən qalxıram digər istiqamətə. Buradan monitoru var, balaca monitoru və buradan idarəetmə paneli. Burada lip stoplara qədər avtomobildə funksiyalar var. Polnuful komplektasiyadır deyə bilərəm. Lüki də var. Avtomobilin start qiymətini indi mən sizə deyəcəm. Detallı şəkildə göstərirəm sizə. Avtomobilin start qiyməti 23.500-dür. Amerikada yoxsa haradır? Amerikadan gəlib. Amerikanka deyək bu F30-a. Start qiyməti yenə xatırladıram sizə ki 23.500 manatdır. Hansı qəza ilə gəlib avtomobil? Qəza yox. Heç bir qəzası deyil, olmayıb Amerikadan gələndə. Bəli, həqiqətən də vizual görünüşü də çox səliqəli vəziyyətdədir. Yüngül polilovkaya ehtiyacı var deyə bilərəm. Başqa da hansısa formada bir ciddi kosmetik bir iş görmürəm avtomobildə. Detallı şəkildə sizə təqdim edirəm. Bəli, bu F30-un qiyməti 23.500 manat. 2015-ci il 2 turbo. Hələ də populyarlığını qoruyub saxlayan bir avtomobil var qarşımızda. Özünüz görürsünüz artıq. Söhbət kantlı sanatıdan gedir. 2009-cu ildə qara rəngdədir və çox səliqəli avtomobildir. Qardaş silib təmizləyir. Avtomobilin vizual görünüşünə baxanda da demək olur ki, avtomobildə hər hansı bir kosmetik, cüzi bir iş belə yoxdur. Çox səliqəli vəziyyətdədir. Avtomobil maraqlıdır ki, nə qədər gedib qardaş? 246 min gedib. 2-dir yoxsa 2-4-dür? 2 sadə mühərrikdir. Bu avtomobillərin ən ideal mühərriki yer gəlmişkən deyim ki, elə 2-dir. 2-4 mühərriklərlə bağlı bəzən ustalar
nasos problemi var deyirlər, amma sırf iki mühərrikləri çox yaxşı və özün doğrultmuş mühərriklərdir. Və biz interyerinə daxil olmağa çalışacağıq və avtomobil görürsünüz açarsız daxil olması var. Buradan maksimum interyerini sizə təqdim etməyə çalışacağım. Çox səliqəli interyeri var. Oturacaqların idarə olunması full komplektasiyadır. Yeri gəlmişkən demək istəyirəm ki, bu avtomobil yəqin ki Koreyadan gəlib. Start stopu, böyük monitoru, polnu full komplektasiyadır. Amma bir dənə lüku yoxdur. Deməli, avtomobil məncə Koreyadır. Koreya bazar üçündə Koreyadır. Bəli, çünki Koreya avtomobillərin polnu full komplektasiyassında belə lük olmur. Amma bu o demək deyil ki, bu avtomobillər polnu full deyil. Mən buradan təqdim edəcəm. Görürsünüz, açarsız daxil olması və s. Buradan da oturacaqların idarə olunmasını görürük. Çox səliqəli interyeri var yeri gəlmişkən. Qardaş günəşdən qorunması üçün şiti təbii ki üstünü bağlayıb. Çünki bu avtomobillərin şiti günəşə çox həssasdır. Amma yeri gəlmişkən şitdə hər hansı bir formada təqdim eləməyə çalışam. Çat və s. yoxdur. Yeri gəlmişkən bu avtomobillərin şiti tez-tez çatlayır deyə qardaş qoruyur onun şitini. Və bu avtomobilin də şitində hər hansı formada bir problem, bir deformasiya görmürəm. Avtomobilin start qiyməti nədir qardaş? 18.500 manat bu Sonatanın, kantlı Sonatanın start qiymətidir. 2009-cu il, dəyərli izləyicilər. Təkər disk əla vəziyyətdədir. Avtomobili bazardadır, müştərisini gözləyir. Qara rəngdə kantlı Hyundai Sonata 18.500 2009-cu il. Dəyərli izləyicilər, burada bir dənə avtomobil tapmışam. Renault Laguna Universal. Avtomobil 1.5 dizeldir, 2014-cü ildir, 171.000 yürüşdədir. Gövdəsinə baxın, görün nə boydadır, yəni avtomobil universal olduğuna görə kifayət qədər böyük görünüşdədir və yük üçün çox idealdır deyə bilərəm bu avtomobil. Hətta ailə maşını kimi də istifadə eləmək olar. Renault Laguna. Avtomobilin start qiyməti nədir dayı? 14.500 manat start qiymətidir, dayı deyir. Avtomobilin interyerini sizə təqdim edirəm. İnteryeri ilə bağlı xüsusi şərhə məncə ehtiyac yoxdur. Hər şey göz qabağındadır. Yəni hər hansı bir qeyri-adi bir şey görmürəm deyə demirəm. Oturacaqların nizamlanması və s. yoxdur. Avtomobildə yer gəlmişkən 1.5 dizeldir və avtomat sürətlər qutusudur və buradan da sərnişin tərəfi sizə təqdim edəcəm. Çox böyük salonu var deyə bilərəm. Yəni həqiqətən də bu avtomobilin banı çox böyük olduğuna görə, ölçüsü çox böyük olduğuna görə mənə maraqlı gəldi ki, yaxınlaşıb bu avtomobili sizə təqdim edeyim. Belə Renault Laguna Universal 14.500 manat, 1.5 dizel. Dəyərli izləyicilər, qarşımızda 2017-ci ilin Amerikanka Nissan Sentra'sı var. Motor neçə dedik? 1.8 mühərrikdir. Qiyməti nədir? 20.000 start qiymətidir. Bu Sentra'nı təqdim eləməyə çalışıram sizə. 1.8 benzin deyil də bu, ha? Benzindir, 1.8 benzindir. Sentra, Amerikanka. Qiymətini də sizə dedim. Vizual görünüşünü təqdim eləməyə çalışacağım. Bir izləyicim yazmışdı ki, bizə Nissan Altima çək. Nissan Altima axtarıram, tapan kimi çəkəcəm. Amma bu Sentranı çəkmək istədim. Nissan nəslindən olduğuna görə interyerini təqdim edirəm sizə. Avtomobil premium komplektasiyadır. Göstərirəm, oturacaqları parçadır, amma səliqəli oturacaqları var. İnteryeri çox səliqəlidir, ili 2017-dir, çünki çox səliqəli idarə olunub. Yürüyüşü nə qədərdir? 59.000 mil yox, kilometr. 59.000 kilometrdir. Amerika olsa da mildən çeviriblər kilometrə, ona görə də qardaş ürəkli deyir ki, kilometrdir. 59.000 yürüyüşdədir avtomobil. Bəli, buradan göstərməyə çalışıram, müxtəlif funksiyaları var. Yük yerinin açılmağıdır, güzgülərin qatlanması və s. Burada duman işıqlarıdır, sürüşmə əleyhinədir, multisükandır. Burada cruise control mən görmürəm. Yəni ki, səs verib səs almaqdır multimedia sisteminə. Burada isə oturacaqlara, görürsünüz, bax bu funksiyalarda isə oturacaqların istidilməsi funksiyası var. Təbii ki, ön oturacaqlardan gedir söhbət. Yəni, başqa da avtomobildə bir xüsusi funksiya yoxdur. Yəni, avtomobil orta komplektasiyada deyə bilərik. Görürsünüz, avtomobildə lük də yoxdur yeri gəlmişkən. Qiyməti isə dediyimiz kimi 20.000 manat start qiymətidir. Maraqlı da avtomobil Amerikadan gələndə hər hansı qəza ilə gəlib, yoxsa salamat gəlib. Bir dənə farı dəyişilib. Bir dənə, deyir ki, sağ ön far dəyişibdir. Başqa hər hansı bir detalında dəyişiklik yoxdur. Başqa bir detalında problem yoxdur. Yəni, rəng dəyməyib bu avtomobilin heç bir detalına. Bir dənə bu
fardan gedir söhbət. Mühərrik və sürətlər qutusu deyir, ideal vəziyyətdədir və bir daha deyirik ki, bu Sentra'nın qiyməti 20.000 manatdır. Amerikanka Sentra, dəyərli izləyicilər, 1.8 benzin. Dəyərli izləyicilər, çəkmədiyim avtomobilləri çəkməyə çalışıram. Çünki hər dəfə, hər bazar ənənəvi şəkildə Kia, Hyundai, Ford və s. daha çox təbii ki, bazarda olduğuna görə o avtomobillərin alanları da çoxdur, maraqlananları da çoxdur deyə o avtomobilləri tez-tez çəkib göstərirəm. Bu dəfə isə özünüz də diqqət yetirirsiniz ki, daha əvvəlki bazarlarda çəkmədiyim avtomobillərdir ki, onları təqdim etməyə çalışıram sizə. Burada daha bir qeyri-adi avtomobil var, onu çəkəcəm sizə və bir neçə izləyicim var ki, onlardan gələn müxtəlif marka model avtomobillər var ki, onları da tapıb çəkməyə çalışacağım. Yəni tapmağa çalışacağım, tapan kimi mütləq çəkəcəm. Diqqətiniz bu vlogda olsun. Bu avtomobil maraqlı gəldi mənə, ona görə də yaxınlaşıb çəkmək istədim. Söhbət Samsung Renault bu crossoverdən gedir, qara rəngdə. 2017-ci ildir, dizeldir avtomobil, 2 dizeldir. Detallı şəkildə bu avtomobili indi sizə təqdim etmək istəyirəm. QM06 modeldir, Samsung Renault QM06 modeli. İndi digər tərəfdən interyerini göstərəcəm, çünki sürücü əyləşib öz yerində, narahat eləmək istəmirəm. Daxil oluruq buradan. Görsüz, açarsız daxil olmağı var avtomobilin. İnteryerini sizə təqdim edəcəm. Daha narahat olmuyorsunuz, düşmürsünüz. Avtomobil böyük monitordur, start-stopdur və deyərdim ki, full komplektasiyadır. Daha neçə deyirsiniz, start qiyməti nədir? Son qiyməti 30 min. 30 mindir. Nə qədər gedib avtomobil və buradan baxıram ki, 206 min yürüşdədir. 2017-ci il avtomobil full komplektasiyadır. Bir çox funksiyaları var. Sükanı mən sizə göstərirəm. Start-stopdur və burada multimedya sisteminin idarə olunmasından tutmuş hər şey var. Cruise kontrol və s. Avtomobil böyük monitordur, görürsünüz, öz zavod monitorudur. Yer gəlmişkən, cruise kontrol da sükanda deyil. Baxın, cruise kontrol buradandır, idarə olunması üçün. Təbii ki, bizim bildiyimiz o, hər kəsin bildiyi avtopilotdan gedir söhbət. Oturacaqların elektron idarə olunması və s. Və avtomobildə böyüklük var indi sizə. Arxa sərnişin oturacaqlarından həmin hissəni də göstərəcəm sizə. Baxın, çox geniş salonu var avtomobilin və karişni, yəni ki, şokolad rəngi bir salonu var. Dəri salonu təbii ki. Qalxırıq hara, böyük bir başdan başa böyük bir lük var. Burada o lükü də sizə təqdim edirəm. 2 dizeldir avtomobil. Servisli yoxsa hansı ölkədən gəlib? Koreyadan özümüz gəlib. Koreyadan gətirib. Dayı deyir ki, bu avtomobili mən Koreyadan gətirmişəm. Belə crossoverdir, maraqlı bir crossoverdir. Həqiqətən də maraqlı bir crossoverdir deyə bilərik. Görürsünüz, görmüşdünüz daha əvvəl bu modeldən. Nə yalan deyim, mən görməmişdim, ona görə də yaxınlaşdım çəkməyə. Dəyərli izləyicilər, bir avtomobillə bağlı sizə detallı məlumat verəcəm. Hansı ki, bir zamanlar məhz bu avtomobil söhbət Hammerdən gedir. Bu avtomobil kimdə var idisə, o adamlar, o insanlar barmaqla sayılacaq və göstərəcək qədər idi. Hansı ki, deyirdilər ki, filankəsin Hammeri var, filankəs Hammer sürür və s. Hansı ki, daha o dəbdə olan vaxtlarından danışam, 2005-dən 2007-yə qədər də belə deyək də. Bu qarşımızdakı bu Hammerdə 2005-ci il modeldir, 3.5 mühərrikdir. Soruşdum ki, sahibindən 100-ə nə qədər istəyir? Qardaş Bərdədən gətirib avtomobilini. Bərdədən bura dedi ki, 40 manatlıq benzinlə gəlmişəm. 3.5 motordur. İndi avtomobili detallı şəkildə göstərəcəm. Nə qədər yol gedib, nədir, nə deyil, hamısını detallı şəkildə və bir də start qiyməti maraqlıdır. Start qiymətində sizinlə tanış edəcəm. Yəqin ki, çoxlarımızın yadından çıxmışdı bu Hammer, yəni Hammer modeli. Mən indi bu SUV SUV-ni sizə daha yaxından göstərəcəm. Söhbət SUV-dən gedir. Həqiqətən də real SUV-dən gedir. Hansı ki, crossover SUV deməkdən getmir. Deməli, avtomobilin real yürüyüşü 220 min üzərindədir. Avtomobil, yenə qeyd edirəm ki, 3.5 mühərrikdir və start qiyməti 22 mindir. Soruşdum sahibindən ki, neçə almışsınız vaxtında? Dedi, 30 minin üzəri, tam dəqiq demirəm. Və təbii ki, illərdir deyir məndədir bu avtomobil. 2005 olsa da 2010-cu il ərəfəsində alıbdı qardaş. İndi detallı şəkildə sizə təqdim edirəm bu Hammeri. Bəli, 3.5 mühərrikdən gedir söhbət, 220 min yürüyüşdən gedir söhbət və qiyməti də 22 min manatdır. Baxın, dəyərli izləyicilər, açırıq və sizə bu Hammerin böyük bir interyeri var ki, o interyeri ilə sizi tanış edirik. Baxın, oturacaqların elektron idarə olunması, yaddaşlı oturacaqlar deyək və yaxınlaşırıq geniş salona. Həqiqətən də geniş salondur. Söhbət bu SUV-dən gedir, böyük monitordur.
Və burada böyük bir şit görürük. Sükan, düzüm, multi sükan deyil. O vaxtı, o dövrlərdə bu SUV-lərdə təbii ki, söhbət Polnufu komplektasiyalarından gedir ki, onlarda belə mən görməmişdim, belə multi sükan. Görürsünüz, nə boyda bir lüku var bu avtomobilin. Oturacaqları da yaxşı vəziyyətdədir. Krem rəngində oturacaqları var və mən buradan ümumi interyerindən keçdim, salonunu və sərnişin oturacaqlarına qədər hər şeyi sizə göstərməyə, böyüklüyünü sizə təqdim eləməyə çalışıram. Biz örtürük qapısını. Görürsünüz, nə boyda bir güzgüsü var. Gəzərlüs güzgüsü kimi. Və biz buradan qapısını açmağa çalışırıq. Arxa qapıları bağlıdır. Çox girişmirəm. Təkərlərinin böyüklüyünə baxın. Görürsünüz, nə boyda bir təkərləri var. Bəli, bəlkə də çoxlarımızın unutduğu bir modeldir. Söhbət bu Hammerdən gedir. Bundan da böyüklərini görmüşdüm, amma biraz mini versiyasıdır deyə bilərik. 22.000 manat da dəyərli izləyicilər. Bərdədən gətirib qardaş satmağa bu Hammerini. Belə, qara rəngdə F30 çəkmişdim. Bu da ağ rəngdədir. Təbii ki, bu da Amerikankadır. 2016-cı ildir. 2 turbo benzindir bu da. Bir tık, bir yaş o birisindən daha cavandır deyərdim. Avtomobilin qiyməti nə dedi? 26.000 manata deyir bu F30-u. Vizual formada göstərirəm sizə yandan və biz daxil oluruq buradan yavaşca interyerini sizə təqdim eləməyə. Təbii ki, salon da qaradır, oturacaqlar dəridir, idarə olunması və s. Demək olar ki, ənənəvi F30-un salonundan biz danışırıq. Start-stopdur, öz ənənəvi monitorudur və avtomobildə lükü də var, öz yerindədir. Bəli, bu da ağ rəngdə olan F30-dur. Yəqin ki, F30 həvəskarı olan izləyicim artıq bildi ki, onun üçün çəkirəm bu avtomobili və buradan da təbii ki, bu F30-un bu far hissəsindən də sizə bu F30-un görünüşünü təqdim edirəm. Dəyərli izləyicilər, daha bir görmədiyim bir modeli var ki, onu göstərmək istəyirəm sizə. Ford Brango'dan gedir söhbət. Avtomobil 60 mindir. İli nə idi, qardaş? 2023-cü ildə ilidir. Mühərriki nə idi? 1.5 benzin. 1.5 benzin. Yəqin ki, turbodur. Turbodur. Avtomobil, yəni mən daha əvvəl bu modeli görmədiyimə görə yaxınlaşıb sizə daha detallı göstərməyə çalışıram. Görürsünüz, SUV deyir, mən SUV-yəm. Nə bilim, bəlkə crossoverdir. Əslində SUV demək olar bu avtomobilə. Vizual görünüşü onu deməyə əsas verir. Ford Brango'dan gedir söhbət. Bəli, 360 dərəcə kamerası var deyəcəm, yox. Yalnız arxa görüntülü kameranı gördüm. Avtomobil çox səliqəlidir. Qardaş deyir, salonuna girmə. Mən sadəcə olaraq kənardan salonunu sizə təqdim eləməyə çalışıram. Qiyməti nə idi? 44.000 manat da, 44.000 manat da bu SUV-nin qiymətidir. Maraqlıdır. Ön farlarının quruluşuna baxın, görürsünüz. Ford Brango, Amerika. Dəyərli izləyicilər, gəzirik bazarda və təqdim eləməyə çalışırıq avtomobilləri sizə. Yer gəlmişkən bazardakı alğı-satqıdan da danışmaq istəyirəm. Ötən bazarlardan heç də fərqlənmir. Yəni aşağı-yuxarı demək olar ki, eyni bazardır. Təbii ki, alğı-satqı nöqteyi nəzərdən deyirəm bunu. Yenə hər kəs maşının yanında dayanıb, müştəri gözləyir. Yenə də gözlənilən o müştəri gəlib çıxmır ki, çıxmır. Bəli, bazar hər həftə bir qədər də geri gedir. Alğı-satqı nöqteyi nəzəri ilə. Nə vaxta qədər belə davam edəcək, o da maraqlıdır. Amma sırf bu məsələ ilə bağlı yekunda deyəcəklərim olacaq. İzləmədə qalın, vlogu izləmədə qalın. Qardaşların dedikləri Honda Civic var, ondan sonra X5 var və Nissan Altima var. Onları tapmağa çalışıram ki, tapam çəkəm sizə təqdim eləyəm. Gəzirik bazarı, hələ də demək olar ki, dediyim bu marka model avtomobilləri tapa bilməmişəm deyə axtarıram sadəcə olaraq. Hətta bu dəfəki bazar əvvəlkilərdən daha betər vəziyyətdədir. Heç ümumiyyətlə alıcı yoxdur. Yəqin ki, bu da bayramla qeyri-iş günləri ilə əlaqəlidir. Bir neçə gün, 5-6 gün qeyri-iş günü var ki, onda da insanlar yəqin ki, istirahət eləməyə çəkiliblər. Avtomobil həvəskarları məhz buna görə də bazara bu dəfə gəlməyiblər. Ona görə də belə bir boşluq, belə bir sönük bazar biz görürük.
bir neçə bazarda istəyirdiniz ki, 2015-dən üzü yuxarı daha yeni model X5-lərdən gedir söhbət ki, bu marka model avtomobilləri tapıb çəkim və bir neçə bazarda axtarırdım, tapa bilmirdim. Hətta bu bazarda xeyli axtardım və nəhayət bir nöqtədə tapmışam. 2017-ci ilin 2 plug-in hibridlə təchiz olunan, yəni mühərriklə təchiz olunan X5-dən gedir söhbət. Detallı şəkildə bu avtomobili sizə göstərəcəm və qiymətini, real yürüşünü də sizinlə tanış edəcəm. Getdik bu 2 plug-in hibrid mühərrikli X5-i təqdim eləməyə. Yeri gəlmişkən dəyərli izləyicilər, 2017 yox, 2018-ci ilin X5-idir bu avtomobil. İndi vizual olaraq mən sizə təqdim eləyirəm bu crossoveri və həqiqətən də X5-dir. Bu avtomobilin həvəskarları hələ də var. Dayı deyir ki, avtomobilini satan nömrə ilə bir yerdə 58.000 manata bu avtomobilin start qiymətini deyirəm. Vizual görünüşü çox səliqəli vəziyyətdədir. 2018-ci ildir. Mən interyerinə daxil olmağa çalışacağım. Bəli, yaddaşda oturacaqlar bizim qarşımıza çıxır. Avtomobil full komplektasiyadır yeri gəlmişkən. Avtomobil lip-stoplara qədər, head-up displeyə qədər hər şey var deyə bilərəm. Baxın və burada biz həmin o lip-stopları sizə göstəririk. Bu nöqtədə isə fırlanaq, head-up displey ilə sizi tanış eləyək. Bəli, full komplektasiyadır. Görürsünüz, head-up displeyinə qədər avtomobildə hər şey var. Və biz yaxınlaşırıq bu açıq krem rəngində olan salonla, yəni interyeri ilə sizi tanış eləməyə. Çox səliqəli interyeri var. Start stopu, idarəetmə paneli. Avtomobildə bir çox funksiyalar var. Sükan isidicisindən tutmuş hər şey var deyərdim avtomobildə. Bir sözlə avtomobil full komplektasiyadır. Real yürüşü nə qədərdir onu demək istəyirəm. Real yürüşü nə qədər idi? Start 110.000 kilometrdə real yürüşüdür. Astaca, bəli dedim onu. Astaca qapısını örtürük və arxa sərnişin oturacaqları sizlə tanış edirəm. Avtomobil buradan alınıb, yoxsa hansı ölkədən gəlib? 8 ay gətirmiş. Hardan? Amerikadan? Amerikadan. Avtomobil Amerikankadır, amma çox səliqəli vəziyyətdədir. Yürüşü, hər şey səliqəlidir. Yürüşü ümumiyyətlə milləndi, yoxsa kilometrləndir? 110.000 mildir də. 110.000 kilometr yürüşü var. Amerikadan gələndə hansı bir qəzası, vuruğu və s. BPM ilə gəlib. BPM ilə gəlib. Avtomobildə yəni ki, heç bir qəza, heç bir vuruğu yoxdur. Rəng dəyən detalları yoxdur və buradan da yenə də sizə qabaq oturacaqdan da bu sərnişin oturacağından da görürsünüz, sizə təqdim edirəm interyerini. Çox səliqəli vəziyyətdədir. Fulldur. Amerikalılar full avtomobillərə daha çox üstünlük verir. Bu da bunun böyük lükudur. Görürsünüz, avtomobilin lükü nə boydadır. 58.000 manat bu 2018-ci ilin X5-inin start qiymətidir. 58.000 manat. Dəyərli izləyicilər, bu crossoverin qiymətini, nömrəsi də əladır, 400. Ona görə də nömrəli bu qiymətədir. Belə. Sizlərdən gələn yalnız 2 avtomobil qalıb. Nissan Altima, bir də ki Honda Civic. Bu avtomobilləri tapmağa çalışıram. Mümkün qədər bu avtomobilləri tapmağa çalışıram. Axtarıram. Hələ tapa bilməmişəm. Nə Nissan Altimanı, nə də dediyim kimi Honda'nın həmin marka model avtomobilini. Baxaq görək, bəlkə tapdıq deyə axtarırıq. Bir neçə yer var ki, oralara baxmamışam. Gedirəm oralara da baxam. Yəqin ki, tapsam çəkəcəm, tapmasam bilin ki, tapmadım deyə çəkmədim. Çünki sizlərin şərhləri, sizlərin ümumiyyətlə izləməsi, mənə hər hansı bir formada nə isə istəməyiniz mənim üçün çox dəyərlidir. Ona görə də sizdən gələn bütün şərhləri maksimum dəyərləndirməyə çalışıram və istədiyiniz avtomobilləri maksimum axtarıb tapıb çəkməyə və sizlərə göstərməyə çalışıram. Axtaraq görək tapa bilirikmi? Dəyərli izləyicilər, maraqlı bir crossover var qarşımızda. Daha əvvəl çəkmədiyim bir model olduğuna görə çəkirəm. Avtomobil Lexus RX gedir, marka model olaraq. Yenə qeyd edirəm ki, crossoverdir və nə Amerikadan gəlməyib, nə Koreyadan gəlməyib. Buradan, salondan alınıb avtomobil. Yəni ki, hər kəs servis dediyi avtomobildir. Yaxşı crossoverdir, qəşəng rəngi var. 2 turbo benzin mühərriklə təchiz olunub bu avtomobil. 2017-ci il dedikdə, 2017-ci ildir. Avtomobili vizual formada sizə təqdim edirəm. Çox qəşəng forması var. Elə burada da yazılıb ki, arxa tərəfində 2 turbo olduğu. Və biz yavaş-yavaş avtomobilin interyerinə daxil olacağıq. Böyük, yaxşı bir banı var. Daxil oluruq avtomobilin interyerinə. Görürük ki, avtomobilin interyeri full komplektasiyadır. Oturacaqların idarə olunmasından tutmuş. Buradakı funksiyalarına qədər, hətta full deməyək, premium komplektasiya deyək. Bəzi funksiyaları var ki, o yoxdur. Avtomobil çox səliqəli vəziyyətdədir. Böyük monitoru,
2017-ci ilə xas, yəni yeni nəsil avtomobilin interyeri necədirsə, bunda da elədir. Avtomobilin lükü də var, yeri gəlmişkən qara rəngdə dəri oturacaqlardır. Oturacaqlar da səliqəli vəziyyətdədir və biz buradan bunu görə bilirik. Bir daha biz nə edirik? Buradan interyerini daha yaxından təqdim edirik. Avtomobilin təbii ki, sürətlər qutusu avtomatdır. Elektron idarə olunması və burada ümumiyyətlə bir çox funksiyalar var. Klimat kontroldur, kruz kontroldur. Yürüyüşü də ki 137.000 kilometrdə yürüyüşü var avtomobilin. İndi biz yaxınlaşacağıq digər detalları sizə göstərməyə. Baxın, arxa sərnişin oturacaqlar da çox, yəni bu hissədə çox genişdir, çox səliqəlidir. Maraqlıdır ki, start qiymətini bilməm, dedim yoxsa yox, deməmişəmsə yenə deyəcəm. İndi yük yerində sizə göstərirəm bu LX-in, daha doğrusu Lexusun yük yerində sizə təqdim edirəm. Baxın, bir düymə ilə yük yerinin də bağlanmağını sizə təqdim edirəm. Avtomobilin start qiyməti nə idi? 42.000 manat da ki, təbii ki, bu RX-in, Lexus RX-in start qiyməti 42.000 manatdır. Bəli, avtomobil çox maraqlı və çox əla bir görünüşdədir. Lexus RX 2 turbo mühərrik 42.000 manat. Bəli, dəyərli izləyicilər, çəkilişimi burada yekunlaşdırıram. Çünki bazar çox maraqsızdır. Alan demək olar ki, yoxdur. Alış-veriş həqiqətən də sıfırın lap altına enibdir. Əvvəlki bazarlarla müqayisədə bu bazar ümumiyyətlə vəziyyət gərgindir. Mən hər hansı bir avtomobillə heç maraqlanan görmədim bazarda. Çox həqiqətən də qəliz bir vəziyyətdir. Bugünkü bazarda yaşanan vəziyyəti mən sizə deyirəm. Və bir neçə avtomobil sizə çəkib göstərməyə çalışdım. Bir neçə izləyicimin yazdığı avtomobillər tapa bilmədim. Söhbət Nissan Altima-dan gedir və digər Honda Civic-dən gedir ki, bu avtomobilləri tapıb çəkə bilmədim. Bazarın hər yerini axtardım. Təəssüf ki, həmin marka model avtomobilləri tapıb çəkə bilmədim. Tapıb çəksəydim, təbii ki, sizə təqdim edərdim. Bazarın aqibəti ilə bağlı yeni məlumatlar var ekspertlərdən, mütəxəssislərdən və iqtisadçılardan və mövcud vəziyyəti təhlil edərək əldə etdiyim məlumatdan mən bu informasiyanı sizə təqdim etməyə çalışacağam. Bəli, avtomobil bazarında vəziyyət bu yaya doğru artıq irəlilədikcə belə gərginləşməyə doğru gedəcək. Söhbət təbii ki, alqı-satqı nöqteyi nəzərlə gedir və bir çox avtomobillər var ki, həmin avtomobillərin qiyməti avtomatik olaraq enəcək. Yəni bu proqnozlar verilir. 5-15% qiymət ucuzlaşmağından gedəcək söhbət. Bu ucuzlaşma hansı avtomobillərə şamil ediləcək? Mən indi bunu sizə təqdim edəcəm. Deməli, söhbət 2012-ci ilə qədər olan müxtəlif marka avtomobillər, hansı ki daha çox Hyundai, Kia, Ford və buna bənzər digər avtomobillər var ki, ənənəvi daxili yanma mühərrikli avtomobillərdən gedir ki, bu avtomobillərin qiyməti 2012-ci ilə qədər olan avtomobillərin qiyməti 15%-ə qədər ucuzlaşması gözlənilir və bundan başqa 2015-dən 2018-19-cu ilə qədər olan avtomobillərin də təbii ki, söhbət yenə daxili yanma mühərrikli avtomobillərdən gedir və Kia, Hyundai və Ford Fusion, bundan başqa Toyota və digər ənənəvi bu bildiyimiz daxili yanma mühərrikli avtomobillərin də qiyməti 5%-ə qədər ucuzlaşacağı ehtimalı var və bu proqnozlar verilir. Yeni nəsil avtomobillər, söhbət plug-in hibriddir, elektromobillərdən gedir ki, söhbət. Bu avtomobillərin qiyməti nə enməyəcək, nə də qalxmayacaq və yəni bu yay boyu bu avtomobillər stabil olaraq eyni öz qiymətində qalacaq. Yəni həmin indiki qiymətlərin bu mövsüm boyu qoruyub saxlayacaq. Amma mövsümdən sonra təbii ki, payızdan sonra nə baş verəcək, bunu da təbii ki, payızdan sonra biz yaşasaq görəcəyik. Bizi izləmədə qalın, Avtosazı izləyin. Sizə bir-birindən maraqlı avtomobillər çəkib təqdim eləməyə təbii ki, davam edəcəyik və avtomobil bazarı ilə bağlı ən son məlumatları da bizdən izləyin. Hələlik özünüzə yaxşı baxın və kanalın vasitəsilə, Avtosaz vasitəsilə əməkdaşlıq eləmək istəyənlər, reklam yerləşdirmək istəyənlər də təbii ki, buyura bilər. Nömrəmiz orada qeyd olunub. Əməkdaşlıq eləmək, sizlərlə əməkdaşlıq eləmək təbii ki, bizim üçün bir zövqdür və siz izləyicilərin hər birinə də təşəkkür edirəm ki, kanalımı izləyirsiniz. Yaxşı izləmə gəlir və hər birinizdən xahiş edirəm ki, izləyənlərin bir çoxundan xahiş edirəm ki, izlədikcə orada bir abunə ol düyməsi var. Onu sıxın və bu kanala abunə olmaq təbii ki, sizdən heç bir formada vəsait tutmayacaq və sizə hər hansı formada bir maddi zərər verməyəcək. Sadəcə olaraq kanalıma abunə olacaqsınız ki, kanalım yüksəlsin və mən sizə daha yaxşı, daha maraqlı videoları daha tez-tez və vaxtında təqdim eləməyə çalışım. Özünüzə yaxşı baxın, hələlik.